İraqdan fərqli olaraq şükürlər olsun ki, ölkəmizdə Aşura çox sakit şəraitdə keçir. Aşura ölkəmizdə əsasən kütləvi qanvermə aksiyaları ilə yadda qalıb. Ümumilikdə 5809 nəfərin könüllü qatıldığı aksiyadan toplanan qan ehtiyacı olan şəxslərə köçürülməsi üçün qan bankında toplanacaq. Aldığımız son məlumata görə gün ərzində 2614 litr qan toplanıb. Qanvermə aksiyasının təşkil edildiyi məkanlardan biri Təzəpir məscidi idi. Səhər saatlarından etibarən ibadət ocağına qan verməyə gələnlərin ardı arası kəsilmirdi. İçimdən gəldi, belə qərar verdim ki, gəlim qan verim. Özünüzü narahat hiss eləmirsiniz? Xeyr, birinci səfər olmağına baxmayaraq çox yaxşı hiss eləyirəm. Çox məmnunam ki, bugünkü bu qanvermə aksiyasında mən də nəsə öz xalqımıza bu xəstələrə nəsə bir şəfa vermək üçün öz qanımı veririm. Könüllü qan vermək istəyənlər əvvəlcə həkim müayinəsindən keçdilər. Onların hər hansı bir xəstəliyinin olub-olmaması müəyyən edildikdən sonra təzyiqlər ölçüldü. Və təbii ki, könüllü donor olmaq istəyən hər kəs bu istəyinə çata bilmir. Bir il ərzində hər hansı əməliyyat keçirənlər, yəni zob, şəkər xəstəlikləri olanlar, çəkisi 50 kilodan aşağı, boyu 1.55-dən aşağı olanlar, sonra yəni infeksion xəstəliklər keçirənlər, metato eləyənlər, yəni 3 ay ərzində diş çəkdirənlər, antibiotik qəbul edənlər, yəni biraz çoxdur yəni bu göstəricilərimiz. Yəni tam anamnez toplanır, tam sağlam insan qan verə bilər. Sağlamlığı ilə bağlı heç bir problemi olmayıb, qan verə bilən şəxslərin sayı isə az olmadı. Yığılan qanlar mərkəzi qan bankına aparılır və kiçik bir sınaq şüşəsinə əlavə qan götürülür. Bu, infeksiyalara görə müayinələr üçündür və mərkəzi qan bankında Bakı şəhərindən toplanan qanlar bölgələrdə isə bizim bölgədəki bölmələrimizdə infeksiyalara görə yoxlanılır. Daha sonra qanlar ehtiyacı olan insanlara verilir. Bu, daha çox bizim irsi qan xəstəliyindən əziyyət çəkən xəstələrimiz, talasimiyalı xəstələr, hemofiliyalı xəstələr, eləcə də onkohematoloji xəstələr, hematoloji xəstələr, cərrahi əməliyyat keçirilənlər, doğuşa yardım istifadə olunur. Könüllü qan verənlər arasında Qafqaz Müsəlmanlar İdarəsinin sədri Allah Şükür Paşazadə də var idi. Azərbaycanda qan vermə Aşura günü baş yarmaqdansa, zəncir vurub qan çıxarmaqdansa və onun əvvəlində qan vermək, insanları xilas eləmək, necə ki İmam Hüseyn əleyhissalam öz şəhadəti ilə İslamı xilas elədi, bütün İslam dinini xilas elədi. Və biz də xəstələrə öz qanımızı verməklə onlara müəyyən qədər şəfa vermək, köməkli göstərmək bu şəriətin və dinin istəyidir. Qanvermə aksiyaları paytaxtla yanaşı bölgələrdə də keçirildi. Ümumilikdə 17 şəhər və rayon üzrə 33 məntəqədə minlərlə insan ehtiyacı olanlara xeyirli ola bilmək üçün qanını verdi. Aşura günlərində bir neçə ildir tətbiq edilən bu aksiya artıq ənənəyə çevrilib. Aysel Nəbiyeva, Feruz Rasimoğlu, ARB Xəbər.